Bədənimizdə ən hərəkətli oynaqlardan olan diz oynağı tez-tez ağrılara və disk oynağı komponentlərinin zədələnməsinə səbəb olur. Və diz oynağının zədələnməsi yerli hərəkət məhdudluğu, oynaqda ciddi ağrılar, yatarkən ağrılarla müşahidə olunur. Diz oynağının müalicəsində istifadə olunan sintetik preparatlar, müxtəlif cərrahi əməliyyatlar diz ağrılarının yenidən ağırlaşmasına və müxtəlif səbəblərə, fəsadlara səbəb ola bilir. Diz ağrılarının fəsadsız və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya ilə diz ağrılarının yaranma səbəbi aradan qaldırılır, diz oynağının komponentləri öz yerinə otuzdurulur və biomexanikası bərpa olunur. Ona görə diz ağrılarının müalicəsində müasir və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya ilə diz ağrıları tam effektiv müalicə olunur.